Amma yenə də sizin rəhməniz, yenidən görüşə gəlmişəm, gil maska ilə gəlmişəm. Əvvəl elədim, sonra da dedim ki, başlayım çəkim. Deməli, ilk öncə belə bir üz köpüyüm. Bunun adı pozulub. Bunu mən göstərmişəm videolarda, ucuz alışveriş yaşı 4-5 manat olan videoda. Onunla səhər axşam üzümü yuyuram. İndi hal-hazırda, yəni mən müxtəlif maskalardan istifadə edirəm. Maskalar videomda baxmışsınız. Bugünkü üz qulluğuma, baxın, bu Glina, yəni gil maskası, zümrüd Sibir maskası aiddir. Bu lifting effektidir. Cavanlar da eləyə bilər, orta nəsildə, yaşlılarda. Həm də tonizir, utilir, tonlaşdırır, yəni üz dərisinin rəngini gözəlləşdirir. Narodna reseptdir, fitodandır. İndi bunu silim, digər maskalara keçəcəyəm. Üzümdəki gil maskasını yudum, gil maskasını çəkirsiniz, quruduqdan sonra siz onu yaxşıca yuyursunuz, əlbəttə ki, qurumağını gözləyirsiniz, qalın çəkəndə biraz gec quruyur, qalın çəkəndə çıxarda bilməsəz, belə bir life hack deyim, əslində life hack da deyil, tuyo da deyil, tuyo türklər işlədir, heç tuyo özü də türk sözü deyil, belə bir həmlə var, yəni ki, onu üzünüzdən nəm salfetlə silib sonra yuya bilərsiniz. Çünki bir qədər gili çıxartmaq çox çətin olur. İndi göstərəcəyim maskaları hardan almışsınız, neçəyə almışsınız deyə soruşmayın. Çünki çox da bahalı maskalar deyil. Hardan almışsınız, zəhmət çəkirsiniz, mağazaları bir-bir axtarsınız. Mən hardan hansı mağazada gördüm, oradan da alıram. Yəni elə bir böyük bir iş deyil. Hansı mağazaya gedirsiniz, bu tip mənim göstərəcəyim maskalar doludur hər yanda. Və ucuz-ucuzuna hər büdcəyə uyğun ola biləcək qədər. Daha onu soruşmayın, bunu soruşmayın deyənlərsə bloka atılacaq. Çünki mən əvvəlcədən deyirəm, mən blogeram. Blogerlar qiymət demək üçün hardan alın deyil. Blogerlar sadəcə maskanı göstərə bilər, hər hansı bir məhsulu onun tərkibini ola bilər. Mən, məsəl üçün, mağazaların adını demirəm. Əgər reklam xarakterli olsa, deyəcəm. Məsəl üçün, Üzyuma gelini Shop Collect səhifəsindən almışam. 4 ya 5 manatdır. Çünki nəyə biləm 4 ya 5 manatdır, əldə etmişəm. Çünki orada Shop Collect səhifəsində hər şey 4 ya 5 manat arasında olur. İnan, hərdən altıya olur. Onu da ki, Shop Collect barədə video var. Oradan onun keçid linkini edə bilərsiniz. İndi keçək digər. Sadəcə bugünkü qulluğu göstərəm, çünki mən hər gün müxtəlif cür qulluq edirəm və hər kəsə də deyirəm, xüsusilə bu yayda, bu qalınlığında tonal krem heç BBCC-i də istifadə etməyin, dəriniz nəfəs almır. Çünki dünən biz Səlimlə bulvara getdik, inanın üzümdə heç nə yox idi, dərim istidən nəfəs almırdı, hələ görün tonal kremlə necə olur. İşə gedəndə mən əvvəllər çəkirdim, inanın, indi cəmaat yarısını boşaltır, mənim 2 dənə belə pompanı damcı eləyirdim üzümə, hər rəfiqəm var idi, deyirdi ki, sənin içi tonal çəkməkdənsə çəkməsən ondan yaxşıdır. Güyədə. İto mənə, məsələ, çünki çayın ortasının istə olanda yaş dəsmalına, yaş salfetlə çıxardırdım. Məsləhət deyil. Mən etmirəm, amma siz edin, küçəyə çıxmamışdan öncə 20 dəqiqə. Öncə SPF-lənin, dərhal çıxmayın SPF-lə 20 dəqiqə öncə. Amma mən çox da istifadə etmirəm SPF-lə. Nəyi indi elədik? Organic Kitchen-in belə bir Prizagruska maska obnovleni dlə litsa. Yəni ki, üzün yenilənməsi maskasıdır. Orqanik masla, deməli, it burnunun orqanik yağı və atlas kedrindən istifadə olunub. Deməli, belə, mən bu qablaşdırmada olan maskaları sevirəm. Yaxşıca qidalandırır və nəmləndirilir. Xayş edirəm, zəhmət olmazsa, mənə yazmayın, filan şey tapa bilmirəm, o mənim problemim deyil. Məsəl üçün, antik ətirlərdə bir xanım, bilmirəm, antik ətirlər haqqında danışıram, bir xanım yazı ki, salam, mən filan şey tapa bilmirəm, ki, bilmədim, o nə idi. Yəqin, antik ətirlər isə duxi adı deyil, belə yaxud da bir şey deyişdirməmişəm, o mənim problemim deyil. Əgər antik ətir idisə, mən orada linkini qoymuşdum, keçib səhifədən soruşunda. Yadınızda saxlayın, blogger. Arayış bürosu deyil. Tapa bilmirsiniz, zəhmət çəkin, tapın. Şəxsən, mən tapa bilməyəndə Google-ə müraciət edirəm, Instagrama baxıram. Instagramda Allah şükürlər olsun, bütün mağazaların səhifələri var, mağazanın adını yazırsınız. Mağazanın səhifəsi çıxır, onlayınlar da var. Yəni, çox asan, sadəcə asan yoldan yapışım, mən onu tapa bilmirəm. Bilirsiniz, obru blogerlara elə demirəm, obru blogerlara vız gəlir. Amma mən heç kəsi cavabsız qoymadığım üçün ona görə, yəni ki, obrusunlarla yazsanız, heç vız gələcək, cavab da yazmayacaq. Əgər mən antik ətirlərdən danışıramsa və sizin yazdığınız Arzu xanım, Arzu Həsənzadə nə idi familiyası? Antik ətirlər aiddirsə, o mənə aid deyil. Nəyəsə tapa bilmirsinizsə, o həyatda mənim problemim deyil. Axtaranı tapar. Könü balıq istəyənin quyruğu suda gələk. Qaldı bu maskaya, həftədə 2-yə 3 dəfə edə bilərsiniz. 15-20 dəqiqə saxladıqdan sonra, mən 15-20 dəqiqə saxlayıram, görək.
Burada ne yazılıb? Dur, görmədim. Bir sözlə, bu maska tonlaşdırır üzü, vitaminlərlə zənginləşdirir, nəmləndirir, qidalandırır. Deməli, çox gözəl eləyir maska. Mən bu maskadan çox razıyam. Qramı da ki, yaxşı qramı var, valla. Qramını tapsam, 100 ml-dir. Super. Qiyməti də çox baha deyil şəhər mağazalarından. Hətta onlayn səhifələrdə də var. Onları artıq özünüz axtararsınız. Axtaran. Taparsınız, sevdiyimdə. Unutmursunuz. Elə onu yuduq. İndi üzəri üzümdə. Bayaqki krem strukturalıdır. Krem tərkibli idi. Və 15-20 dəqiqə içində görəcəksiniz ki, üzünüzə hop-hop. Amma hər bir halda yumaq lazımdır. İkinci, yəni Organic Kitchen-dən Ukolu Krasatı gözəllik iynələrdir. Gözəllik iynələri sözünə aldanmayın. Ümumiyyətlə, bütün maskalar erkən qocalmanın qabağını alır, xırda qırışların qabağını alır. Amma mənim kimi genetik probleminiz varsa və yaxud artıq yaş probleminiz gəlibsə, mütləq olaraq kosmetik müdaxilələr, əməliyyatlar və digər kosmetologun, yəni ki, yaxşı təhsil almış, təcrübəli kosmetologun müdaxiləsi olmadan heç bir qırışı filan götürmək olmur. Bir də eşitmişəm masajdan. Bu arada gündəlik üz masajını çoxdan da eləmirəm, amma edəndə sizə göstərəcəm. O, bura səhifəmdə göstərmişdim. Deməli, bunun tərkibi nədir? Bunun tərkibi almadır və rooibos nədirsə, tərkibi rooibosdur. Lifting effekti verməlidir. Bunu da 15-20 dəqiqə saxlayırsınız və üzünüzdən yuyursunuz. Üzü yumşaldır, üz dərisinin rəngini təravətləndirir. Azacıq lifting effekti olur. Sizin üçün 15-20 dəqiqə bir an kimi gəlir. Mən amma 15-20 dəqiqə gözləməliyəm. Belə, davam edir. Məhsul maskamızı yuduqdan sonra kremdən öncə istifadə etdiyim Novacidin Snail Repair. Yəni ki, ilbiz bərpa edicisi, ilbizin o belə mayı bıraxır, ondan hazırlanır. Həqiqətən üz dərisini bərabərləşdirir rənginə. Essence Toner də ton verir. Soft Toner. Mutsin, ulitkanın mutsinin, mutsin nədir Azərbaycanca bilmirəm. Həqiqətən də ki, təravətləndirir və üzü nəmləndirir. Məndə artıq bitmək üzrədir. Bir damcə belə pompanı basıb əliniz eləyirsiniz və belə-belə üzünüzə belə-belə paxlovuşu, belə yavaş-yavaş belə şapaqlar. Əl çalan kimi belə-belə üzünüzə yeridirsiniz. Birazdan son mərhələni gözaltı krem və üz kremi sizə göstərəcəm. Göz altımıza kareyə məhsul olan Collagen Eye Cream kolagenli gözaltı kremi istifadə edirik. Ağardıcıdır, effektlə də malikdir. Çox gözəldir, çox gözəl yumşaldır, qidalandırır. Bunu mən bomş Shop səhifəsindən əldə etmişdim. Bu barədə mən çox danışmışdım storylərdə. Bomş Shop özdə yekədir, 40 ml-dir. Bomş Shop səhifəsindən və yaxud digər kariyə məhsulları satılan səhifəmi mağazalardan əldə edə bilərsiniz. Yenə də deyirəm, qiymət filan məndən soruşmayın. Bəzi mağazalardan deyirəm, bəzən də deyirəm ki, məsəl üçün bunu Bomş Shop-dan üst köpüyünü, məsəl üçün Shopgolic-dan ala bilərsiniz. Digərlərini mağazaları gəzib istifadə edə bilərsiniz və indi üst kremimizi də tətbiq etdim. Bu Garnier-in də deyir, hər şeyin təzəsi dostun köhnəsi, hər şeyin təzəsi dostun köhnəsi deyəndə mənim də dostumun köhnələrindən Garnier və L'Oréal firmalarıdır. Bu botanik kremdə rozovaya vada, qızıl gül suyu, quru və həssas dərilər üçündür. Valla bilmirəm, gündüz kremidir ya nədirsə, Skin Naturals. Mən bunu həm gündüz istifadə edirəm, həm axşam mənim üçün hava xoşdur. Belə, deməli, mənim bugünlük üz qulluğum bundan ibarətdir. Axşam da əlbəttə ki, üzümü yuduqdan sonra gözaltı kremi və üz kremi tətbiq edəcəyəm. Bugünlük bu qədər. Əminəm, bəyəndiniz, bəyənməyənlər özləri bilər. Mən onları 5 gün qabaqdan bəyənmirəm. Həyatdakı kimi sizə də elə məsləhət görürəm. Öz qədrinizi bilin, öz sözünüzlə, öz fikrinizlə oturub durun. Heç kimin sözünə qulaq asmayın. Çünki Allah sizə çiyin verir, çiyin üstündə baş verir, başın üstündə ağıl verir. Bir də görüm, sənin soyunu verdim, gəldim. Belə, mən YouTube kraliçası Rəhmə Flatının bu və digər videosunu bəyəndinizsə, like işarəsi qoymağı və özünüz kimi şirin kommentlərini motivləşdirməyi unutmursunuz. Kənardan kanalıma qonaq olanlar, mən YouTube kraliçası Rəhmə Flatının bütün videolarına tam baxış keçirəm.
keçirtmək, like-ları, kommentləri əsirgəməmək, bəlkə ki, xoş kommentləri. Komment xətrinə komment yazdım, ay elə belə boşboğazlıq edim xətrinə, yox, zəhmət olmazsın. Boşboğazlıq mənim kanalımdan kənarda, kimə xoşdur ona. Sizi sevdiyimi unutmursunuz, amma mənim sizi sevdiyimdən və mənim səmimiliyimdən, insanlara hörmətlə yanaşmağımdan sui-istifadə etməyə dəyməz. Mən həyatda deyiləm, sui-istifadə edənləri həyatımdan silirəm. Bəzilərindən də salam, sağ ol, subordinacı saxlarım, sizlərə də elə məsləhət biləm. Çünki öz güvəniniz, öz inamlı insanlar hər zaman belə edir, sizi də sevirəm. Belə. Kanalıma abunə olduqdasa, zıngırov işarəsini tıklayaraq aktiv etməyi unutmursunuz ki, hər dəfə yeni paylaşımlar gəldikdə dərhal sizə bildiriş gəlsin. Səlim Tarzan kimi mahnı oxuyur. 7-24 daxili və xarici gəzəl olmaq diləklə, hər zaman baxımlı, marifli, savadlı və səbatlı, baxımlı, cəhalətdən uzaq olmaq diləklə, hər zaman sağlam, səhhətli olmaq diləklə. Bütün mənfi meyyarlar, bütün mənfi insanlar, bütün mənfi ünsürlər, xüsusilə də real həyatda uzaq olmaq diləkli sizdən ayrılıram, sizi sevirəm əlbəttə ki və bu isti yay havasında özünüzdən müğayət olun, gələn görüşlərdir.